Bir haftadan nə baş verib deyəndə ki, keçən həftə hər ikinci gün biz bura yığışırıq, prezident aparatının yanına yığışırıq. Prezidentimizdən tələb eləyirik ki, biz şəhid ailələrin qəbul eləsin. Biz şəhid ailələrin 11 min ailən sərəncamı axıra kimi davam elətdirsin. Hər ikinci gün yığışdığımız kimi bu həftədə yığışmışıq. Keçən həftə yığışdıq. Elşad babaya bizə söz verdi ki, telefon nömrəsində verdi. Belə eləyin, elə eləyin, məhkəmələrə yığışın, filan eləyin, siz hamınız pulunuzu alacaqsınız. Bir nəfər kimi mən söz verdim. Biz həmin problem yarananda Elşad babayevə zəng elədik, verdiyi telefon zəng eləyirsən götürən yoxdur. İndi də yaxınlaşmışıq, Elşad babayev heç qəbul eləmir, sözün də demir, telefona da yaxın gəlmir. Biz qalmışıq pis vəziyyətdə. Biz hörmətli prezidentimizdən tələb eləyirik. İlk sərəncamı şəhid ailələrinə olduğu kimi, bu sərəncamı axıra kimi yoxlanılsın, görürsün ki, bu sərəncam necə yerinə yetirilənir. Birinci sərəncamı bu vəziyyətdə həyata keçirsə, onda bəs o biri sərəncamlarımız nə gündədir? Biz şəhid ailələri pis vəziyyətdəyik, xaric edirik, tələb edirik, bizə öz köməkliyin göstərsin. İki aya yaxındır ki, bu aksiya keçirdiniz. Bəli, bəli, iki aya yaxındır biz aksiya keçirdik. Nəsə sizdən qanpulu alanlar olub, yoxsa necə? Yox, alınmayıb, bizdən heç kəs almayıb, biz eşitməmişik. Hansı şəhid ailəsindən də soruşuruq, hamısı deyir, almamış. Heç kəs almayıb, kimsə alıbsa bizim xəbərini, bizim tanıdıqlarımız almayıb. Ola bilsin, kimisə yalandan öyrədirlər, televiziyaya çıxadırlar ki, frankəs alıb deyir. Hələ oradan da qayıdıb bizi təhqir edirlər ki, yox, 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 biz heç ki ağız açıb pul istəməmişik. Bizi dilənçi vidinə salırlar. Həmin şəhid ailəsində üzümü tutub deyirəm, ayıbdır. Biz dilənçi deyirik, biz haqqımızı tələb edirik. İkinci, bu sərəncam verilib, axıra kimi davam elətdirsin, axıra kimi həll olunsun. Nətər yansan gətirdi, elə göstərirlər ki, şəhid ailəsi. Getdilər qapısının ağzında, bunun şəhidliyi pulunu deyir, oturmuşdu, xəbərimiz yoxdur, qapı açıldı, bizə pul verdilər. Hansı yerdə yaşayır, hansı ölkədə yaşayır, hansı torpaqda yaşayır, bizi də xahiş edirəm, dəvət eləsin, biz də orada yaşayıq. Mən çox sevinərdim orada yaşayıq. Heç olmasa bu çıxmalıdır, asan xidmətdə açdırmalıdır ki, bu şota keçirilənsin. Özün elə apardı ki, safsəm ayrı-ayrı söhbətlər getdi orada. Bu dərəcədə düzgündür, hər şey düzün demək lazımdır. Xahiş edirəm yuxarıda oturan məmurlardan, dövlətimizin verdiyi əmri həyata keçirsinlər. Sizə bu gün nə dedilər? Valla nə dedilər deyəndə içəri girməkdən də yorulmuşuq. İçəridə lazımsız məmurlar qarşılayır. Lazımsız deyəndə həyata yetirməyən, heç bir səlahiyyət olmayan nümayəndə məmurlar bizi qarşılayır. Ortada da heç nə yoxdur. Verdiyi telefonu özü götürmür. Bu telefonu vermirsən, neyi götürmürsən? Dərdimizdə şərik olmayacaqsan, neyi qarşılayırsan bizi? Azərbaycanın ilk toxunulmaz deputatlardan qabaq toxunulmaz qüvvələr biziyik. Biz şəhid ailələriyik, biz dilənçi də ölüyük. Bizə qiymət qoymalıdır, bizə hörmət olunmalıdır. Bu torpağın üstündə şəhid olan varsa demək vətəndir. Yoxdur, sizə demək vətən yoxdur. Məhkəməyə, məhkəmə həll eləsin. Siz narahat olmayın, vəkillə təmin olunacaqsınız, nə bilim. Eyni sözlər. Sualı buradan versən, oradan elə bir də kəlmə var ki, ver məhkəməyə, məhkəmə həll eləyəcək. Nə bilim, məhkəmə nəyə həll eləyəcək, mən bilməm. 94-ün bir tərəfə gelsən, 94-ün arxivini tapa bilirlər. Amma bu pula gəldi, elə qəşəyin tapırlar, haradan tapırlar, nətər tapırlar, nə vaxtı tapırlar. Ondan qabaq yandırırlar arxiv, arxiv deyilən şey olmur. Amma belə şey qəndə olur, nə bilim? Arxiv yananda özləri niyə yanmadı? Nə bilim, valla, kəş yanaydı da, nə bilim? Heçsə, şəhidin oğluyam da mən, 94-də atam şəhid olur, 2 yaşında. Məhkəməyə nə bilim, gedək məhkəməyə nə deyək? Məhkəmə bizə heç bir şey deyəndir. Nə deyirlər siz? Mən hələ girməmişəm, mən girəndə mən onların payını verəcəm. Elə bil, məhkəmə ilə mən dünyaya çatmışam, məhkəmə ilə vermişəm. Məhkəmə ilə mən pul almalıyam. Hansı qanuna yazılıbdır? Heç bir qanuna yazılmıbdır. Niyə o pullar çaxılır, özlərinə imarətlər tikib çatırlar? Niyə dağların təpəsində öylər tikib yaşayırlar istivaqları? O rahatlığı biz istəyirik. Versin pulları. Prezidentimiz ayrıca pulları versinlər. Biz onlardan xayiş edirik ki, yalan, fırlaqçılıq eləməsin o məmurları. Nə yalandansın? Milyonlarla maşınları var. Toyxanaları var. Binalar tikib satırlar, torpaqlar qapsayırlar. Pullar da alırlar hamısın. Cəmaatin pulu ilə. Devlətin pulu onların üçün deyil, millət üçündür. Millət qaldırsın o vəzifələri onları.